Salam, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində 119-un axıncı dayanacağında yola yaxın belə bir iki otaqlı həyət evi satılır. Biz hazırda evin qarşısındayıq. Girdik həyətə. Bura həyətidir. Yəni navesi var, çardağı var. Biz axırıq evin içərisinə. Bu bir otaqdır. Yəni kombisi var. Yəni kombi yerləşdirilib, sistem yerləşdirilib. Həyətdə kombi aparatı qoyulub. Döşəməsi taxtadandır. Bu da ikinci otaqdır. Pəncərə dəmir barmaqlarla bağlanıb. Burada sanitar qovşaqdır. Bütün aksesuarlar qoyulub. Burada mətbəxidir. Evin qiyməti 44 min manatdır. Sənəd bələdiyyənin qiymətinə kağızıdır. Diqqətinizə görə çox sağ olun.